Aqrar Sığorta Fondu bölgələrdə filiallarının açılışını davam etdirir. Payızlıq əkinlərin sığortalanması ilə əlaqədar müraciətlərin çoxalması ilə bağlı yerlərdə fermerlərə köməklik göstərmək, onlara aqrar sığorta qaydaları haqqında məlumatlandırmaq məqsədi ilə növbəti filial Qubada fəaliyyətə başlayıb. Quba Xaçmaz İqtisadi rayonunu əhatə edəcək filial Quba şəhərinin mərkəzində yerləşir. Filialın açılış mərasimində çıxış edən Aqrar Sığorta Fondunun idarə heyətinin üzvü Roman Əmircanov bildirdi ki, fond fəaliyyətə başlayandan Quba Xaçmaz İqtisadi rayonunda təkcə bitkiçilik üzrə 2021-2022-ci ilin əkim mövsümlərində 8713 aqrar sığorta müqaviləsi üzrə 25000 hektara yaxın əkin sahəsi sığortalanıb. Bura buğda, arpa, soya, qarğıdalı sahələri və fındıq, alma, gilas bağları daxildir. Gəlirlərini qorumaq, fəaliyyətlərinin dayanıqlığını təmin etmək məqsədi ilə aqrar sığorta xidmətlərindən istifadə edən fermerlərin sayı günbəgün artır. Quba şəhərinin mərkəzində bütün fermerlərin rahat gəlib gedəcəyi ünvanda açılan filial fermerlərə daha yaxın olmaq, yerlərdə onların tələb və təkliflərini dinləmək, müstəqil ekspertlərlə daha sıx və operativ əməkdaşlıq etmək imkanı yaradacaq. Hadisə baş verdikdə biz müstəqil ekspertləri cəlb edirik. Məsələn, bu illərin bizdə 16'ya yaxın Türk eksperti, Türkiyədən ekspertlər dəvət eləmişdik. Onlar həm təcrübələri, bizim bilikləri artırır. Eyni zamanda da ki, həmin ekspertlər bizim ekspertlərə də müəyyən təlimlər keçir və onların köməkliyi ilə biz bu zərərlərin qiymətləndirilməsi üzərində, məhz onların qiymətləndirilməsi əsasında ödənişlər veririk. Yəni ki, bizim burada olmağımız, bu rayonlarda və fermerlərin yaxınlığında olmaq, iqtisadi rayonlar, xüsusən biz bilirik ki, Quba misal üçün meyvəçilikdir, taxıl burada nisbətən azdır. Ancaq meyvəçilik üzrə, meyvə bitkiləri üzrə biz burada fermerimizin yanında olacağıq və fermerimizin hər bir qayğısını, hadisə ilə bağlı olan qayğılarını biz qarşılamağa hazır olacağıq. Filialın fəaliyyətə başlamasını yerli fermerlər də yüksək qiymətləndirir. Onlar hesab edir ki, bununla sahələrini sığortalamaq daha əl çatan olacaq və risklərdən qoruna biləcəklər. Mən özüm 2005-ci ildən aqrar sahədə çalışıram və işə başladığım gündən aqrar sığortanın olmaması həmişə əziyyətini çəkmişik və həmişə istəyirdik ki, belə bir İnstitutun yaradılmasını istəyirdik. Dəfələrlə bizim sahədə yanğın olub, başqa təbii fəlakətlər olub, nə olub, nə olub və biz dəfələrlə digər sığorta təşkilatlarına müraciət etmişik, amma kənd təsərrüfatını kimsə sığortalamırdı. Çünki kənd təsərrüfatı daha riskli bir sahə olduğuna görə heç kəs sığortalamırdı. Və bugün bu institutun yaradılması ilə bu sahədə olan bütün boşluqları mən düşünürəm ki, aradan qaldıracaqdır. Qeyd edək ki, hazırda Aqrar Sığorta Fondu tərəfindən 48 məhsul və 29 risk üzrə sığorta təminatı təqdim olunmaqdadır. Fəaliyyət göstərdiyi qısa müddət ərzində aqrar sığorta sistemi ölkənin bütün bölgələrinə genişlənərək istehsal həcminin təxminən 95%-ni əhatə etmək imkanına malik olub. Kənd təsərrüfatı sahəsində çalışan bütün fermerlər bu sistemin xidmətlərindən istifadə edə bilər.